Salam, hər vaxtınız xeyir. Hörmətli YouTube kanal izləyicilərimiz, yeni bir həyat ömrü satışa çıxıb. Xahiş olunur, tam axıra qədər izləyərsiniz. Gördüyümüz kimi küçəmiz asfaltdır. Bütün kommunallar, qaz, su, kanalizasiya hamısı mərkəzidir. Qiymətimiz də münasib qiymətdir. Maşrut xəttindən 100 metrəlikdədir. Bütün yaşayış üçün şərait mövcuddur. Xahiş olunur, tam axıra qədər baxasınız. Keçən sizi həyatımızla tanış edəyim. Belə bir qapı qoyulub. Həyətimizdir, yerə tam ətdaş döşənilir. Təmir işi yekundur, yəni təzə qutarıq. Biraz əşyalar var, yığışdırılacaq. Evin böyrüdür buradan. Yəni, havalandırmaq üçün buradan zirzəmiyə yer də qoyulub gördüyünüz kimi. Oradan da zirzəminin qapısıdır. Belə bir dəmir qapı da qoyulub. Yer, quru yerdir. Xahiş olunur, kanalımıza axıra qədər abunə olmağı unutmayasınız, baxasınız. Yəni buradan da ürün önünə keçmək üçündür. Kombi xəttinin yeridir, suyun xəttidir, işığın xəttidir, qazın xəttidir. Yəni hamısı çəkilib, hazırdır. Keçən isə evin çərisi ilə tanış edəyim. Gördüyünüz kimi yerdən belə bir kürsüsü var. Yəni 5 daşlı, hündürdür kürsüsü. Hörmətli kanal izləyiciləri, bu girəcəkdən dəhlizimizdir, işığın xəttidir. Yəni kulça altırlarda belə bir ağ qapılar qoyulub. Burada zalımızdır, konum otaqımızdır. Belə bir geniş konum otağı var. Buradan televizor xəttidir, kombinin xəttidir. Çox sərgəli təmin olunub. Yer poldur, yəni laplanır. Xahiş olun, axıra qədər izləyəsiniz. Sənədlərimiz qupca çıxarışdır. Hamısı tam qaydadadır. Burada bir mətbəximizdir. Belə bir mətbəximiz var, gördüyünüz kimi. İstənilən hasar xidmətdə notarial qaydada alqı satqı edə bilərik. Buradan da növbəti yataq otağımızdır. Bir zal, iki yataq otağı bir mətbəxdən ibarətdir. Bu da kombinimizin xəttidir. Ümumilikdə 70 kvadratdır evin içi. Buradan da növbəti yataq otağımızdır. Belə bir yataq otağımız var. Öz mülklərimizin, öz torpaqlarımızın alınmasında, satılmasında buyurub bizlərə müraciət edə bilərsiniz. Burada da hamam otağımızdır. Qiymətimiz də video məlumat yerindədir. Öz mülklərimizin, torpaqlarımızın, evlərimizin alınmasında, satılmasında buyurub bizlərlə əlaqə saxlaya bilərsiniz. Allah alana da, satana da xeyir versin. Təşəkkürlər.